Türkiyədə dəmir yolunda qəza baş verib. Ankara-Konya marşrutu üzrə hərəkət edən yüksək sürətli qatarın lokomotivlə toqquşması nəticəsində çox sayda sərnişin yaralanıb. Bunu Ankara valisi Vasif Şahin bildirib. Hadisə Ankaranın Yeni Məhəllə rayonunun Marşandiz dəmir yol stansiyasında olub. Qəza nəticəsində 2 vaqon aşıb. Yaralılar bölgədəki xəstəxanalara yerləşdiriliblər. Qatarda ümumilikdə 206 sərnişin olub. Son məlumata əsasən ölənlərin sayı 9-a, yaralananların sayı isə 47-yə çatıb. Bunu ölkənin nəqliyyat naziri Cahid Turhan bildirib. Onun sözlərinə görə ölənlərdən 3-ü maşinist, 6-sı isə sərnişindir.